Post-müharibə dövründə ümumilikdə şəhid ailəsi üzvü və müharibə əlili olan 35 min şəxsə 41 min xidmət göstərilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri bu il ərzində 2600-ə yaxın mənzilin şəhid ailəsi üzvü və müharibə əlillərinə təqdim olunduğunu açıqladı. Eyni zamanda 2021-ci ildə artıq 164 avtomobil məhz müharibə əlilliyi olan bizim əskərlərimizə təqdim edildi və onun da mütləq əksəriyyəti vətən müharibəsi dövründə xəsarət almış insanlarımız əhatə elədi. Sosial-psixoloji dəstək proqramları ilə 10 min nəfəri əhatə etdik nazirlik olaraq. Paralel olaraq reabilitasiya müəssisələrimizdə 1300 nəfər xüsusi xidmət, reabilitasiya xidmətləri gördü. 1082 müharibə əlinə də 10779 müxtəlif reabilitasiya vasitələri təqdim edildi. 1000-dən artıq şəxs müərrikli oturacaqla təmin edildi və hər halda ən önəmli istiqamətlərdən biri olaraq müxtəlif əzalarını itirmiş qəhrəmanlarımızın elektron ən müasir 4-cü nəsil protezlərlə təminatı həyata keçirildi. Bugünə dək 163 müharibə əlilliyi olan bizim əskərimizə 174 elektron ən müasir 4-cü nəsil protezlər təchiz edilibdir və çox cüzi bir say qalıbdır. Təqribən növbəti 15 gün ərzində də demək olar ki, o sayca protezləşə bilən bütün əzalarını itirmiş əskərlərimiz əhatə olunaraq yekunlaşacaqdır. Təqribən 12-17 arası daha protezin qoyulması planlaşdırılır. Sahil Babayev şəhid ailələri və qazilərin prezident təqaüdünün məbləğinin 60% artırıldığını bildirdi. Nazir qeyd etdi ki, 20 min şəhid ailə üzvü və müharibə əlillərinə sosial ödəniş təyin olunub. Bir şəxsə bir neçə ödəniş də olur. Həm əmək pensiyası, həm Azərbaycan Respublikası prezidentinin təqaüdü və s. Yəni, ümumilikdə say olaraq götürsək, 10202 şəxsə 20341 sosial ödəniş təyin edildi. Bunun böyük hissəsi şəhid hərbi qulluqçuların ailə üzvləridir. 7716 nəfərə 15344 ödəniş təyin olundu. Eyni zamanda yaralılarımız, əlilliyi olan şəxslər əhatə olundu. Eyni zamanda mülki şəhidlərimizin ailə üzvləri də əhatə olundu. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri həssas qrupdan olan 5500 şəxsin özünü məşğulluq proqramına cəlb edildiyini və 2500 şəxsin işlə təmin olunduğunu bildirdi. Ümumilikdə isə bu proqram 8000 nəfərə həd edib. Ölkə başçımızın çağırışı ilə yaradılan, elan edilən məşğulluq marafonu təşəbbüsünə də bizim ictimaiyyətdən çox ciddi maraq göstərildi və qısa bir müddət ərzində, cəmi 3 aylıq dövr ərzində 590 işə götürən yəni şirkətlərimiz 3700 vakansiyanı məşğulluq marafonunda yerləşdirirlər və bugünə dək artıq 1300-ə yaxın şəhid ailəsi üzvü və müharibədə xəsarət alan vətəndaşımız bu mexanizm vasitəsilə işə gəlib. Yəni həm məşğulluq marafonunu, həm məşğulluq agentliyinin deməli həyata keçirdikləri tədbirləri birgə götürsək, artıq 9300-dən artıq vətəndaşımız, bu kateqoriyadan olan vətəndaşımız daimi işlə təmin olunubdur. Bu da bir daimi prosesdir. Bu növbəti mərhələlərdə də onların ehtiyacları, istəkləri çıxdıqca iş yerlərini dəyişmək istəyənlər olacaqdır. Bilik bacarıq əldə edib daha fərqli işlərdə işləmək istəyənlər olacaqdır. Bu proses də davamlı olaraq icra ediləcəkdir. Vahid əlaqələndirmə mərkəzlərindən danışan nazir bildirdi ki, bu müddətə qədər 4163 şəxsə paytaxtda daxil olmaqla 3 bölgə üzrə xidmət göstərilib. Ümumilikdə isə vahid əlaqələndirmə mərkəzlərində 26 istiqamət üzrə həssas qrupun müraciətlərinə baxılır.